Hörmətli həmvətənlər, hörmətli Azərbaycan xalqı, Azərbaycan vətəndaşları, mən Rzaya Aflatun Yekaterinburq şəhərindən hamını salamlayıram. Bu günlərdə Azərbaycanda deputat seçkiləri başlanıb. Bakı şəhəri Xətai rayonu 33 nömrəli məntəqədən öz namizədliyini deputatlığa vermiş Fuad Abbasov, mən şəxsən və illərcə həmfikirlərim tərəfindən dəstəkləyirəm. Fuad bəy Rusiyada yaşayarkən bütün mövqelərdə, sahələrdə, o cümlədən çoxsaylı Rusiyanın televiziya kanallarında Azərbaycan xalqını, Azərbaycan dövlətini, Azərbaycan siyasətini, dilini, mədəniyyətini bütün dünyaya tanıdıb. Fuad bəy öz imkanı və fəaliyyəti çərçivəsində ona müraciət edən bütün insanlara yardım edir. Fuad bəy qorxmaz, mübariz bir insandır. Mən elə düşünürəm ki, əgər Fuad bəy deputat seçilərsə, o xalqa namusla xidmət edəcək.